Salam dostlar, hər vaxtınız xeyir olsun. Necəsiz? Ümid edirəm ki, yaxşısınız. Dostlar, son bir neçə videodur ki, fikir vermisiniz bəlkə də. Videolarım üçün arxa fon yaratmaqda çətinlik çəkirəm. Gah elə qoyuram kameranı, gah belə qoyuram. Ən sonda belə bir arxa fon seçdim. Necədir? Fikirlərinizi rəylər bölməsində yazmağı unutmayın. Və əlavə olaraq da arxa fonu gözəlləşdirmək üçün sizdə dekorativ bir əşyalar varsa, siz də onları mənə göndərib kanalımın daha da gözəlləşməsində, böyüməsində dəstək ola bilərsiniz. Dostlar, bildiyiniz kimi İran ilə İsrail arasında baş verən 12 günlük döyüşdə tərəflər bir-birlərinə yüzlərlə raket zərbələri endirdilər. İran hipersonik raketlərdən istifadə etdi. İsraildə həyəcan siqnalı bir tərəfdən işə düşərkən, bir tərəfdən də hava hücumundan müdafiə sistemləri işə düşdü. Bu müdafiə sistemlərinin içərisində elə bir sistem var idi ki, İranın atdığı hipersonik raketləri hələ onlar atmosfer xaricində ikən zərərsizləşdirə bilirdi. Bəli, bu sistem Arov-3 hava hücumundan müdafiə sistemidir. Arov-3 hava hücumundan müdafiə sistemi egzoatmosferik bir müdafiə sistemidir. Yəni raketləri hələ atmosferin yuxarı pillələrində ikən zərərsizləşdirə bilir. Videoya keçməmişdən əvvəl bir şey qeyd etmək istəyirəm ki, dostlar, ola bilər ki, bəziləriniz bilməsin. Soruşa bilərsiniz ki, bəs Arov-3 müdafiə sisteminə daxil olmaqla İsrailin müdafiə şəbəkəsi bu qədər güclü idisə, niyə İranın atdığı bütün raketlərdən qoruya bilmədi? Onu qeyd edim ki, dostlar, dünyanın heç bir ən güclü müdafiə şəbəkəsi, çoxqatlı müdafiə sistemi belə atılan yüzlərlə raketin qarşısında sona qədər tab gətirə bilmir. Yəni bu raketlərdən böyük bir hissəsi tutulsa belə, zərərsizləşdirilsə belə, bir qismi də hədəflərini tapmağı bacarır. Ona görə də burada hər hansı bir müdafiə sistemini dəyərləndirmək əslində biraz məntiqsizdir və haqsızlıqdır. Və nəzərə alsaq ki, bir ballistik hədəfin məhv edilməsi üçün bir çox hava hücumundan müdafiə sistemi 2 raketlə cavab verir. Bu da bütün raketlərin qarşısının alınmasını çətinləşdirir. 1980-ci illərdə ərəb ölkələri yeni uzun mənzilli ballistik raketlərlə silahlanırdı. Buna görə də İsrail yeni hava hücumundan müdafiə sisteminə ehtiyac duyurdu. Çünki o zamanlar İsrail MiG-23 Halk hava hücumundan müdafiə sisteminin daha da təkmil versiyası olan bir müdafiə sistemindən istifadə edirdi. Bu sistemdə yeni raketlərə cavab verməkdə çətinlik çəkirdi. Və nəticə olaraq 1986-cı ildə Amerikanın maliyyə dəstəyi ilə İsrail Arov layihəsinə başladı. Üstəlik də Körfəz müharibəsində Patriot hava hücumundan müdafiə sisteminin ballistik raketlərə qarşı zəif və güclü olması barədə müzakirələr gedirdi. Bu müzakirələr də Arov layihəsini sürətləndirirdi. 1990-cı ildə sistemin ilk prototip versiyasının sınaqları həyata keçirildi, lakin sınaqlar uğursuzluqla nəticələndi. Növbəti aylarda da 2 sınaq testi həyata keçirildi, lakin bu sınaqlar da uğursuzluqla nəticələndi. Yalnızca 1993-cü ildə keçirilən 45 saniyəlik test zamanı sistem öz effektivliyini sübuta yetirdi. Növbəti 2 test zamanı da bu uğurlarının təsadüfi olmadığını bir daha sübuta yetirdi. Lakin Arov-1 müdafiə sistemi serial istehsala verilmədi, silahlanmaya qəbul olunmadı. Çünki sınaq variantı, test variantı olaraq yaradılmışdı. Sistemin yaradılmasında əsas məqsəd onun ballistik raketlərə qarşı müdafiə qabiliyyətinin öyrənilməsi və təkmilləşdirilməsi üçün baza variantının yaradılması idi. Buna görə də silahlanmaya qəbul edilmədi. Əvəzində isə Arov-1 layihəsində istifadə olunan bütün texnologiyalar, bütün təcrübələr Arov-2 layihəsində istifadə olunmağa başlanıldı. Arov-2 müdafiə sistemi 2000-ci ildə silahlanmaya qəbul edildi. Bu sistemin blok 1-dən blok 5-ə qədər 5 variantı mövcuddur və hər blok versiyada sistem daha da təkmilləşib. Birində idarəetmə sistemi daha da dəqiqləşdirilib, yaxşılaşdırılıb, döyüş başlığı yenilənib, manevrli hədəflərə qarşı effektivliyi artırılıb və Arov blok 5 modelində isə sistemin Arov-3 sisteminə inteqrasiyası formalaşdırılıb. Arov-2-nin mənzili haqqında soruşsaz əgər blok 1 versiyasında mənzili 150 km, yüksəklik olaraq isə 60 km qədər təşkil edirdisə, blok 5 modelində bu göstərici məsafə olaraq 300 km, yüksəklik olaraq isə 100 km-dən çox təşkil edir. 2008-ci ildə layihənin daha da təkmilləşdirilmiş versiyası olan Arov-3 layihəsinin hazırlanmasına başlanıldı və sistem 2017-ci ildə İsrail ordusunun silahlanmasına verildi. Bu sistem Arov-2-dən fərqli olaraq
daha təkmil qabiliyyətlərə sahib idi. Yeni Super Green radarından istifadə edirdi. Qeyd edim ki, Arrow 2 sistemində Green Pine radarı istifadə olunurdu ki, bu radar 600 kilometrə qədər məsafədə 30-a qədər hədəfi izləyə bilirdi. Amma Arrow 3 sistemində istifadə olunan Super Green Pine radarı isə 1000 kilometrə qədər məsafədə 100-ə qədər hədəfi izləyə bilir. Və müdafiə sisteminin effektiv mənzili 2400-2500 km, yüksəklik olaraq isə 150 km-ə qədər təşkil edir. Bəs burada bir sual yarana bilər ki, sizdə necə ola bilər ki, sistemin radarı 1000 km məsafəyə sahibdir, amma raketləri 2500 km məsafəni vura bilir? Qeyd edim ki, dostlar, Arrow 3 sisteminin raketi təkcə öz radarının köməyindən istifadə etmir, həm də beynəlxalq peyk və radar sistemindən, radar şəbəkəsindən istifadə edir. Xüsusilə Amerikanın peyk şəbəkəsindən istifadə edir. Amerikanın sahib olduğu radar sistemləri, radar şəbəkəsi həmin hədəflərin, Super Green Pine radarının görmədiyi hədəflərin yerini, koordinatlarını həmin radara ötürür. Bu sayədə də raket həmin hədəfləri vura bilir. Loru dildə bunu belə təsəvvür etmək olar ki, siz vizual olaraq 1000 km məsafədəki dostunuzun yerini görmürsünüz, amma GPS vasitəsilə onu telefonunuzda görə bilirsiniz. Bu da oxşar bir şeydir. Həm də ki, Arrow 3 raketinin özünün sensorları var. Bu sensorlar vasitəsilə hədəfinə doğru gedə bilir. Belə ki, raketi təxmini olaraq hədəfə göndərirlər, raket sonra hədəfini tapır. Arrow 3 müdafiə sisteminin üstün bir qabiliyyəti də odur ki, bu sistemin radarı atılan raketlərdən hansının maket olduğu, hansının nüvə başlıqlı olduğu, hansının isə qismən az təhlükəli olduğunu müəyyən edib, həmin raketlərə mərhələli olaraq üstünlük verir. 9 Mach sürətə sahib Arrow 3 raketi hədəfini hit to kill, vur və öldür prinsipi ilə vurur. Belə ki, atılan raket hədəfə birbaşa fiziki təmas etməklə onu məhv edir, amma Arrow 2 versiyasında isə atılan raket hədəfin yaxınlığında partlayaraq onu məhv edir. Və onu da qeyd edim ki, Arrow 2 endoatmosferik bir müdafiə sistemidir. Yəni Arrow 3 kimi atmosfer xaricindəki hədəfləri vura bilmir, daha aşağı hədəfləri vura bilir. Bəs bu müdafiə sistemləri İranın hansı raketləri qarşısında daha effektivdir deyə soruşsanız, məsələn İranın Fəttah, Zülfüqar və Şahab kimi raketləri var ki, bu raketlərə Arrow 2 asanlıqla cavab verə bilir. Amma Arrow 2-nin Block 5 versiyası Şahab ballistik raketinin qarşısını ala bilir. O daha təkmilli bir variantdır. Amma ki, İranın Seccil və Xeybər kimi daha təhlükəli raketləri var ki, bu raketlər Arrow 3 vasitəsilə zərərsizləşdirilə bilər. İsrail həmçinin Arrow 4 və Arrow 5 versiyaları üzərində də işləyir. Amma bunlar haqqında, texniki göstəriciləri haqqında ətraflı məlumat yoxdur, gizli saxlanılır proses. Amma ki, onu bildirmişdilər ki, 2023-cü ildəki Arrow 4 layihəsinin, Arrow 4 müdafiə sisteminin sınaqları 2024-cü ilin sonlarında keçiriləcək. Amma ki, bir xəbər ortaya çıxmadı. Bilinən odur ki, Arrow 4 müdafiə sistemi Arrow 2-nin yerini alacaq. 2021-ci ildə bir çox xəbər saytları ölkəmizin də Arrow 3 müdafiə sistemi ilə yaxından maraqlandığını bildirmişdi. Amma sonra bir xəbər çıxmadı. Məncə bu sistemdən çox yox, 2 batareya alınsa bizə bəs edər. Onu da qeyd edim ki, bir Arrow 3 batareyasında komanda idarəetmə mərkəzi, Super Green Pine radarı və 3 ilə 6 ədəd arası buraxılış qurğusu yerləşir ki, bu buraxılış qurğularda 4-6 ədəd raket buraxmaq qabiliyyətinə sahibdir. Bəs siz bu mövzu haqqında nə düşünürsünüz? Sizcə Arrow 3 müdafiə sistemi bizim üçün uğurlu, effektiv bir seçim ola bilərmi? Bu barədə fikirlərinizi rəylər bölməsində yazmağı unutmayın. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Gələn videolarda görüşənədək hələlik.